الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، bugünkü dərsimizdə yenə siraya davam edirik və Əlləmə İbn Əbil-İzz Əl-Hənəfinin, Allah ona rəhmət eləsin, bu mənzuməsindən 26-cı beytdən 33-cü beytə qədər oxuyacaq və müəllif rəhməhullah buyurur: Sümmə dəə fi ərbəil əvami bil əmri cahratən iləl İsləmi. Və haşiyədə də Şeyx Abdurazaq deyir ki, burada ərbəi sözünün haşiyəsində deyir ki, kəzə fi cəmiin nüsəx və ləalləl əvlə rabi'. Deyir ki, bütün nüsxələrdə, yəni bu kitabın şeyxin əlinə keçən bütün nüsxələrində bu söz yazılıb, ərbə yazılıb və daha düzgün isə odur ki, rabi' olsun. Və bunun da mənası odur ki, sonra 4-cü ildə İslamı açıq-aşkar çağırmağa, İslama açıq-aşkar çağırmağa, dəvət etməyə başladı. Sonra Şeyx Abdurazaq şərhində deyir, Allah onu qorusun: Yüşiru ilə bəd-i dəvəti l-cəhriyyəti və ənəhə fissənəti rabiəti minəl məbəəs və qablə zəlikə kəni aleyhissalatu və səlamu yəd'u iləl İsləmi sirra. Deyir ki, bu beytdə müəllif aşkar dəvətə işarə eləyir və o 4-cü ildə, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm Peyğəmbər kimi göndərildikdən sonra 4-cü ilində baş verir və ondan əvvəl isə Peyğəmbər sallallahu aleyhi və səlləm İslama sirr olaraq, yəni gizlin olaraq dəvət eləyirdi. Qalə ibnül qeyyimi rəhməhullah fi zədil məəd və aqamə sallallahu aleyhi və səlləmə bə'də zəlikə 3 sinina yəd'u ilə Allahi subhanəhu müstəxfiyə. Və İbn Qeyyim Zədül Məəd kitabında deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm 3 il Allaha gizli şəkildə dəvət eləməyə başladı. Yəni, 3 il ərzində Allaha gizli şəkildə dəvət elədi. Thumma nəzəl əleyhi fəstəbi mə tu'maru və əlid ənil müşrikin. Sonra isə ona Əl-Hicr surəsindən 94-cü ayəsi nazil oldu. Allah Taala buyurur ki, sənə əmr olunanı izhar et və müşriklərdən üz döndər. Fəələnə sallallahu aleyhi və səlləmə biddəvəti və cəhərə qavmahu bil-ədəvə. Və Peyğəmbər sallallahu aleyhi və səlləm dəvəti elan etdi və qövmünə düşmənçiliyi açıq-aşkar izhar etdi. Və iştəddəl əzə aleyhi və aləl-müsliminə hətta əzinəllahu ləhum bil-hicrətin. Və onun və müsəlmanların üzərinə əziyyət çoxaldı, gücləndi. Yəni, müşriklər onlara əziyyət verməyə başladılar. O vaxta qədər ki, Allah Taala onlara 2 hicrət etməyi icazə verdi. 2 hicrət, yəni Həbəşistana hicrət, sonra da Mədinəyə. Və növbəti beytdə müəllif deyir ki, Və rabiun minən nisə və sinə əşər minə ricəli sahbi kullun qəd həcər ilə bilədil hübşi fi xamisi əmin fi xamisi əm və fihi ədu thumma ədu lə mələm. Və burada 27-ci beytdə dediyi Və rabiun, yenə də Şeyx Abdurazaq haşiyədə deyir ki, bütün nüsxələrdə belədir və daha düzgün odur ki, arba'u olsun, arba'un olsun və ya. Və buradan bunun da mənası odur ki, və qadınlardan 4 kişilərdən, sahabi kişilərdən isə 12 nəfər. Onların hamısı hicrət etdi Həbəşistan ölkəsinə, Həbəşilərin ölkəsinə 5-ci ildə. Və həmən ildə də qayıtdılar, sonra yenə qayıtdılar və bunda məzəmmət yoxdur. Bunun da mənası bilirsiniz, keçən dəfə də dərsdə dedim ki, beyti çalışıram ki, ləfzlərinə mümkün qədər saxlayaraq tərcümə edeyim. Sonradan da şərhdə onun mənaları gələcək. Və Şeyx Abdurazaq, Allah onu qorusun, buyurur: Zəkərəhunə bil hicrateyni iləl həbəşətil uləti və səniyə
Bu beytlərdə müəllif Həbəşistana 2 hicrət barədə danışır. Birinci və ikinci Həbəşistana hicrət. Və rabiun minən nisə və əsnə əşər minən rical. Yəni, həzə ədədül mühəcirinə fil marratil ulə. Qadınlardan 4 nəfər və kişilərdən isə 12 nəfər bu Həbəşistana birinci dəfə olan hicrətdə hicrət edən müsəlmanların sayıydı. Mühacirlərin sayıydı. Kullun qad həcərə ilə bilədil hübüş. İlə bilədil hübüş. Bunların hamısı Həbəşilərin ölkəsinə hicrət etdi. Ey cəmi'uhum həcəru ilə bilədil Həbəşə. Yəni, Həbəşistan ölkəsinə hamısı hicrət etdi. Fi xamisi amin 5-ci ildə ey min məb'əthin nəbiyyi sallavatullahi və sələmuhu aleyh. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm göndərilməsinin 5-ci ilində. Və fih ədu və onda da qayıtdılar. Ey fil əmi nəfsihi əl-əmil xamis. Yəni, eyni ildə, 5-ci ildə oradan qayıtdılar. Yəni, 5-ci ildə hicrət elədilər, sonra qayıtdılar. Ədu ilə Məkkətə. Hara qayıtdılar? Məkkəyə. لِأَنَّهُ بَلَغَهُمْ أَنَّ الْأُمُورَ صَلَحَتْ وَالْحَالُ طَابَتْ وَالْحَالَ طَابَتْ Çünki onlara çatdı ki, onlara xəbər gəldi ki, işlər düzəlib və hal yaxşılaşıb. وَالْأَذَنْ تَهَى Və əziyyət bitib. فَرَجَعُ مِنَ الْحَبَشَةِ إِلَى مَكَّةِ Və onlar da, yəni bunu eşitdikdən sonra Həbəşistandan Məkkəyə qayıtdılar. وَلَمَا وَصَلُوا أو قاربوا الوصول إلى مكة تبين لهم أن الأمر بخلاف ذلك və onlar artıq Məkkəyə qayıtdıqda və ya yaxın Məkkəyə çatdıqda və ya Məkkəyə yaxın bir yerdə onlara aydın oldu ki, əslində məsələ başqa cürdür. Yəni onlara çatan xəbər düz deyil. فَمِنْهُمْ مَنْ دَخَلَ مَكَّةَ وَمِنْهُمْ مَنْ رَجَعَ إِلَى بِلَادِ الْحَبَشَةِ Və onlardan bəziləri, bu, yəni artıq məlum olandan sonra ki, bu düz deyil, vəziyyət dəyişməyib, daha da pisləşib, onlardan bəziləri Məkkəyə girdilər, bəziləri isə yenidən qayıtdılar Həbəşistana. Thumma ədu ilə bilədil Həbəşə. Sonra qayıtdılar, Beytdə də keçən sonra qayıtdılar, yəni ikinci qayıtdılar. Hara? Yəni təzədən Həbəşistana qayıtdılar. Ləmələm eyfi dəlikə və bunda bir məzəmmət, qınaq yoxdur onların qayıtmaqlarında. Sonra növbəti beyt 29-cu. Sələsətun hum və səmanuna rəcul və məəhum cəmaətun həttə kəmul 30-cu beyt və hunnə əşrun və səmanin thumma qad əsləmə fissədisi həmzətul əsəd. Deyir ki, onlar 83 kişi və onlarla yəni cəmaat var idi və onlar qadınlar isə 18 idilər. Sonra isə 6-cı ildə isə Həmzə Əl-Əsəd, Əsəd yəni şir deməkdir. Bilirsiniz Həmzə radiyallahu anhu Allahın və Peyğəmbərinin şiri adlanırdı. Belə ləqəb verilmişdi ona şücayətinə görə. Və o da 6-cı ildə deyir, İslamı qəbul elədi. Və sonra şərhinə keçirik. Sələsətun hum və səmanuna rəcul. 83 kişi idilər. Ey ədədül mühəcirinə fil hicrəti səniyyəti minə ricəli sələsətun və səmanuna rəculən. Bunun mənası odur ki, ikinci hicrətdə, birinci hicrətlə artıq biz birinci hicrəti danışıb qutardıq. Və dedik ki, birinci hicrətdə 12 kişi və 4 qadın hicrət eləmişdilər Həbəşistana. Və həmən ildə də nə edədilər? Yəni 5-ci ildə hicrət eləmişdilər və həmən ildə də elə bildilər ki, onlara xəbər çatdı ki, işlər düzəlib və qayıtdılar Məkkəyə. Bəziləri girdi Məkkəyə, bəziləri də yenidən qayıtdı Həbəşistana. Çünki onlara çatan xəbər düz deyildi. Bu oldu birinci hicrət. İndi ikinci hicrətdə isə deyir ki, mühacirlərin sayı
kişilərdən 83 kişi idi. Və hunna əşrun və səmanin. Ey və minən nisəyi səmaniyə əşrətə imra. Və qadınlardan isə neçə nəfər idi? 18 nəfər. İkinci hicrətdə, Həbəşistana ikinci hicrətdə qadınların sayı 18 idi. Qal ibnül qəyyimi rəhməhullah fi kitabihi zədül məad. İbn Qayyim rəhməhullah zədül məad kitabında deyir. Ləmmə kəsural muslimunə və xafə minhumul kuffaru ştəddə əzəhum ləhu sallallahu aleyhi və səlləm və fitnətuhum iyyahum. Deyir ki, müsəlmanların sayı çoxalanda kafirlər onlardan qorxdu və demək, müsəlmanların sayı çoxalanda və kafirlər onlardan qorxanda onların müsəlmanlara və Peyğəmbərə sallallahu aleyhi və səlləm əziyyəti çoxaldı və fitnələri onlara qarşı çoxaldı. Fəədnə ləhum Rasulullah sallallahu aleyhi və səlləmə fil hicrəti iləl Həbəşə və Peyğəmbər sallallahu aleyhi və səlləm onlara icazə verdi ki, Həbəşistana hicrət eləsinlər. Və qal, innə bihə məlikən lə yulləmun nəsu indəh və onlara belə dedi, həqiqətən orada, yəni Həbəşistanda elə bir kral, elə bir məlik kral var ki, onun yanında heç kimə zülüm olunmur. Yəni, ədalətli bir başçıları var. Fəhəcərə minəl müslimi nəsnə əşərə rəcülən və arba'u nisvə və müsəlmanlardan 12 kişi və 4 qadın hicrət elədi. Minhum Üthmən ibn Əffən, minhum Üthmən ibn Əffən və huvə əvvəl mən xaracə və məhu zəvcətuhu Ruqəyyə bintu Rasulilləhi sallallahu aleyhi və səlləm. Və onlardan birinci hicrət eləyənlərdən biri də Osman ibn Əffən idi, Allah ondan razı olsun və onunla bərabər onun zövcəsi Peyğəmbər sallallahu aleyhi və səlləmin qızı Ruqəyyə var idi. Fəəqamu fil Həbəşəti fi əhsəni civar və Həbəşistanda onlar ən yaxşı himayə altında qaldılar. Fəbələğəhum ənnə Qureyşən əsləmət və kənə hədəl xabaru kədibə. Və onlara xəbər gəldi ki, Qureyş İslamı qəbul eləyib və bu xəbər yalan idi. Fəracəu ilə Məkkə və onlar Məkkəyə qayıtdılar. Fələmmə bələğəhum ənəl əmrə əşəddü min məkənə, rəcəə minhum mən rəcəə və dəxələ cəməətun, fələqu min Qureyşin əzən şədidə. Və deyir ki, və onlara Məkkəyə qayıtdıqdan sonra aydın olanda ki, vəziyyət əvvəlkindən də pisdi, onlardan bəziləri qayıtdı və bir cəmaat isə Məkkəyə girdi və onlar Qureyşdən böyük bir əziyyətə məruz qaldılar. Və kənə minmən dəxələ Abdullah ibn Məsud. Abdullah ibn Məsud girənlərdən, Məkkəyə girənlərdən biri idi. Thumma uzinə ləhum fil hicrəti səniyyətən iləl Həbəşə. Sonra onlara ikinci dəfə Həbəşistana hicrət eləməyə icazə verildi. Fəhəcərə minə ricəli sələsətun və səmənunə rəculən in kənə fihim əmmar. Fəinnəhu yüşəkku fih. Və minən nisəyi səməni əşrət əmrə. Və artıq ikinci hicrətdə kişilərdən 83 nəfər. Əgər Ammarı saysaq, çünki Ammarın hicrət eləməsində şək var. Və qadınlardan da 18 qadın hicrət etdilər. Fəəqamu ində Nəcəşi ələ əhsəni həl və Nəcəşinin yanında, Nəcəşi Həbəşistanın həmən o ədalətli kralının adıdır və bilirsiniz ki, rivayətlərdə gəlir ki, o İslamı qəbul etdi və hətta Peyğəmbər sallallahu aleyhi və səlləmin ona qiyabi cənazə namazı qıldığı hədislərdə varid olub. Və onlar Nəcəşinin yanında ən gözəl halda qaldılar. Səbələ qədəlikə Qureyşə və bu Qureyşə gedib çatır. Qureyşə gedib çatır ki, müsəlmanlardan bəziləri hicrət ediblər Həbəşistana və orada Nəcəşi onlara yaxşı baxır və Nəcəşinin yanında himayəsində yaxşı vəziyyətdə yaşayırlar. Fəarsəlu Amr ibn Əl-Asi və Abdallah ibn Əbi Rabiətə fi cəmaətin liyəkiduhum indən Nəcəşi və Qureyş Amr ibn Əl-Asi və Abdullah ibn Əbi Rabiəni onlarla bərabər bir cəmaatla göndərirlər ki, Nəcəşinin yanı gedib
onlara hilə etsinlər, yəni müsəlmanlara hilə etsinlər. Fəraddallahu keydahum fi nuhurihim və Allah Taala onların hiləsini öz başlarına, öz qarınlarına çevirdi. Və yəni Qureyş qardaşlar bunları göndərir ki, getsinlər Nəcaşinin yanına və Nəcaşidən müsəlmanları tələb eləsinlər. Və bu iki kəs də və onlarla bərabər bəzi Qureyşdən olan müşriklər gedirlər Nəcaşinin yanına və Nəcaşiyə ona sığınan müsəlmanlardan şikayət edirlər. Deyirlər ki, onlar bizim dinimizi tərk ediblər, sizin də dininizə girməyiblər. Çünki Nəcaşi xristiyan idi, nəsrayn idi və onlar yeni bir din gətiriblər və onları pisliyib, onları Nəcaşidən almağa cəhd göstərirlər. Nəcaşiyə özlərinə hədiyə aparırlar və s. Lakin Nəcaşi ədalətli olduğuna görə müsəlmanları çağırtdırır və onlardan dinləri barədə soruşur. Və dinləri barədə soruşduqda Cəfər ibn Əbi Talib, Allah ona razı olsun, Peyğəmbər sallallahu əleyhi və səlləmin əmisi oğlu başlayır danışmağa və Peyğəmbərin sallallahu əleyhi və səlləm dəvəti barədə danışır. Deyir ki, o bizə Allaha ibadət eləməyi və ona başqa bir şərik qoşmamağı əmr eləyir, namaz qılmağı, oruç tutmağı, zəkat verməyi, pisliklərdən çəkindirir, haramlardan çəkindirir, qohumluq əlaqəsini saxlamağa əmr edir və s. Qonşulara yaxşılıq etməyi, yəni İslamın gözəllikləri barədə, İslamın əmr elədikləri və qadağa elədikləri barədə danışır və Nəcaşi onları yəni bundan xoşlanır və onları müşriklərə qaytarmır. Və bəzi rəvayətlərdə gəlir ki, hətta onlar yəni Qureyşdən gedən nümayəndələr Nəcaşini inandırmaq üçün İsa əleyhissalam mövzusunu da hətta salırlar və deyirlər ki, onlar İsaya qul deyirlər. Yəni, onlar İsanı ilah kimi qəbul eləmirlər və Nəcaşi də müsəlmanlardan soruşduqda müsəlmanlar Məryəm surəsinin əvvəlki ayələrini ona oxuyurlar və Nəcaşi bundan təsirlənir və deyir ki, sizin dediyinizlə bizim dinimizdə olanın arasında heç bir fərq yoxdur. Və rəvayət olunur ki, Nəcaşi İslamı qəbul eləyir, lakin onun vəzifəsi, onun kral olması açıq-aşkar İslamı izhar etməkdən ona mane olur. Və hər bir halda Nəcaşi müsəlmanları Qureyşə qaytarmır və Qureyşin göndərdiyi hədiyələri də özlərinə qaytararaq onları geri göndərir. Thumma qad əsləmə fissədisi minəl məbəsi bədə duxuli Rasulillahi sallallahu aleyhi və səlləmə daral arqam. Və beytdə keçir ki, sonra 6-cı ildə Həmzə Əsəd İslamı qəbul elədi və bunun da mənası odur ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin göndərilməyinin 6-cı ilində və Peyğəmbər sallallahu aleyhi və səlləmin darul arqam Arqamın evinə girdikdən sonra və Arqam da kimdir? Əl-Arqam İbn Əbil Arqam adlı bir sahabidir. Peyğəmbər sallallahu aleyhi və səlləm İslamın ilk illərində onun evində gizlin olaraq səhabələrlə yığışardı və İslamı orada təbliğ eləyərdi. Və rivayətlərdə gəlir ki, onun evi Safanın yanındaydı, Safa dağının yanındaydı və yəni gözdən uzaq bir yerdə idi. Ona görə də müsəlmanlar gizlin şəkildə orada yığışırdılar. Və qeylə fissənəti səniyə və bəzilər isə deyir ki, Həmzənin İslamı qəbul etməyi 2-ci ildə baş verib. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmin göndərilməsinin 2-ci ilində. Yəni, burada ixtilaf var. Lakin müəllifimiz nə deyir? 6-cı ildə deyir. Həmzətül Əsəd. Kimdir bu Həmzətül Əsəd? Əmmun nəbiyyi sallallahu aleyhi və səlləm və axuhu minə rəzəə. Peyğəmbər sallallahu aleyhi və səlləmin əmisi və onun süd qardaşı. Və kənə fi İslamihi nusratən liddini və izzun və kənə fi İslamihi nusratun liddini və izzun lilmüslimin və onun İslamı qəbul etməsində
dinə kömək və müsəlmanlara izzət var idi. Və əsləmə min bədihi bi əyyamin qalə ilə Umar ibnül Xattabi radiyallahu anhu fəkənə İslamuhuma fəthən azimən əəzzallahu bihimə l-İsləmə vəl-Müslimin. Və ondan bir neçə gün sonra Umar ibnül Xattab, Allah ona razı olsun, İslamı qəbul eləyir və onların ikisinin İslamı qəbul etməsi böyük bir fəth idi. Allah Taala bunun səbəbi ilə, bu ikisinin səbəbi ilə İslamı və müsəlmanları izzətləndirdi. Çünki bilirsiniz ki, Ömər radiyallahu anhu İslamı qəbul edəndən sonra ilk dəfə olaraq Kəbədə namaz qılmağa başladı. Ondan qabaq müsəlmanlar orada namaz qılmağa qorxurdular. Və hədislərin birində keçir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Allaha dua eləyir ki, Allahın bu iki kişidən daha çox sevdiyini, daha çox sevdiyinə hidayət versin. Umar ibnül Xattaba və ya Əbu Cəhlə. Belə bir dua eləyir və ondan sonra Umar ibnül Xattab İslamı qəbul eləyir. Allah Taala ona hidayət verir. Və sonra da növbəti beytdə, 31-ci beytdə, 31 və 32-ci beytlərdə İbn Əbil İz deyir ki, Və bədə tis'in min sini risalətih, mətə Əbu Talib əzu kəfələtih. Və bədəhu Xadicətun tuvfiyyət min bədə eyyəmin sələsətin madat. Deyir ki, risaləsinin, yəni elçi olmasının 9 ildən sonra, yəni peyğəmbərlik gələndən 9 il sonra Əbu Talib, yəni kəfalət sahibi, yəni peyğəmbəri himayəsinə alan Əbu Talib vəfat eləyir. Ondan sonra isə ondan 3 gün keçəndən sonra Xədicə vəfat eləyir. ذكر في هذين البيتين وفاة عمه أبي طالب ووفاة زوجه خديجة رضي الله عنها وكان ذلك في السنة التاسعة. Bu beytlərdə, bu iki beytdə müəllif Peyğəmbərin sallallahu aleyhi və səlləm əmisi Əbu Talibin və zövcəsi Xədicənin Allah ona razı olsun vəfatını qeyd eləyir. Və bu da ikisinin də ölümü 9-cu ildə idi. Yəni Peyğəmbərliyin 9-cu ilində. Min sini risaləti ey min məbəəsihi sallallahu aleyhi və səlləmə ey fis sənəti təsiəti minəl bi'sə. Və bunların ölümü Peyğəmbər sallallahu aleyhi və səlləmin bayaq dediyimiz kimi yəni göndərilməsindən 9 il sonra olur. Mətə Əbu Talib zü kəfələ. Yəni beytdə keçən Əbu Talib kəfalət sahibi ölür. O nə deməkdir? Ey ləzi qamə alə kəfalətin nəbiyyi sallallahu aleyhi və səlləmə bədə məuti cəddihi Əbdülmuttalib və kənə nəsran linnəbiyyi sallallahu aleyhi və səlləmə və müəzirə. Yəni, kəfalət sahibi, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin babası Əbdülmuttalib öləndən sonra onu öz kəfalətinə, öz himayəsinə alan və Əbu Talib Peyğəmbər sallallahu aleyhi və səlləmə kömək edərdi, onu dəstəkləyərdi. Və bədəhu Xadicətun tuvfiyyət fil qavlil məşhuri ində əhlissiyar və beytdə keçən ondan sonra Xadicə öldü. Bu, siyar əhlinin, sirada yazan alimlərin məşhur rəyidir. Yəni, Xadicənin Əbu Talibdən sonra vəfat etməsi. قال ابن كثير رحمه الله في البداية والنهاية فصل في وفاة أبي طالب عم رسول الله صلى الله عليه وسلم ثم من بعده خديجة بنت خويلد زوجة رسول الله صلى الله عليه وسلم ورضي الله عنها وابن كثير رحمه الله البداية والنهاية كتابن دا دير كي الله رسولن أمسي أبو طالب سون رئيسا zövcəsi Xədicə bint Xüveylidin vəfatı fəsli. Və qeylə bəlhiyyə tuvfiyyət qabləhu vəl-məşhuru əvvəl. Deyir ki, və bəzi alimlər də deyirlər ki, Xədicə ondan əvvəl, Əbu Talibdən əvvəl vəfat eləyib.
məşhur olan isə birincidir. Yəni, Xədicənin Əbu Talibdən bir neçə gün sonra vəfat etməsi. Və hədənil müşfiqan. Və bunlar ikisi, yəni Əbu Taliblə Xədicə, Peyğəmbər sallallahu aleyhi və səlləmə şəfqət edən insanlar idi, yəni ona rəhm edən insanlar idi. Hədə fil zahiri Əbu Talib və hədə fil batin. Bu, yəni Əbu Talib zahirdə, Xədicə isə batində. Yəni, Əbu Talib və burada gəlir, və hədə kəfirun və hədihi müminətun sıddiqətun radiyallahu anha və ardaha. Və bu, Əbu Talib kafir idi, bu isə Xədicə isə müminə idi, sıddiqə idi. Və yəni, demək istəyir ki, Əbu Talib kafir idi, müsəlmanı qəbul eləməmişdi və zahirdə Qureyşin içində Peyğəmbər sallallahu aleyhi və səlləmi qoruyurdu, ona kömək eləyirdi və Xədicə isə evinin içində idi, evinin içində ona təskinlik verirdi, onu yəni sakitləşdirirdi, ona kömək eləyirdi. Və ikisi də bir ildə vəfat etdi. Qal ibn İshaq, thumma inna Xədicətə və Əbə Talibin hələkə fi amin vahid. İbn İshaq deyir ki, sonra Xədicə və Əbu Talib eyni ildə vəfat etdilər. Fətətəbəət alə Rasulillahi sallallahu aleyhi və səlləmə əl-məsaibu bihulki Xədicətə və kənət ləhu vəzirə sıdqin aləl-ibtilai yəskunu iləyhə və bihulki əmmihi Əbi Talib və kənə ləhu adudən və hirzən fi əmrih və mənətən və nasıran alə qavmih. Və deyir ki, bundan sonra deyir, Peyğəmbər sallallahu aleyhi və səlləmə müsibətlər üz verdi. Dalbadal. Və onlardan biri Xədicənin ölümü idi, hansı ki o Peyğəmbər sallallahu aleyhi və səlləmə sadiq köməkçi idi. Ona baş verən müsibətlərdə, bəlalarda Peyğəmbər sallallahu aleyhi və səlləmin köməkçisi və ona təskinlik verən idi. Yəni onun zövcəsi idi. Ona rahatlıq verən bir insan idi. Və həmçinin də Əbu Talibin ölümü və o da onun işində ona kömək eləyən, onu qoruyan idi. Və qövmünə qarşı, Qureyşə qarşı onu himayə eləyən, onu yəni, qoruyan bir insan idi. Çünki bilirsiniz ki, yəni Əbu Talib və bu davamında da gələcək qısa olaraq Əbu Talib Peyğəmbər sallallahu aleyhi və səlləmi Qureyşin içində qoruyan kəs idi. O birinci Allah, sonra da Əbu Talib olmasaydı, Qureyş Peyğəmbər sallallahu aleyhi və səlləmə çox maniyələr törədər, çox əziyyətlər verə bilərdi. Lakin Əbu Talibin yeri, Əbu Talibin Qureyşin içində olan hörməti onun qardaşı oğluna və onun himayəsində olan bir kəsə Qureyşin əziyyət verməsinə imkan vermirdi. Və sonra da deyir, yəni bu İbn İshaqın sözləri də davam eləyir, deyir ki, və zəlikə qablə mühəcərəhi iləl Mədinə bi-sələsəti sinin. Və zəlikə qablə mühəcərəhi iləl Mədinəti bi-sələsəti sinin. Və bu da Peyğəmbər sallallahu aleyhi və səlləmin Mədinəyə hicrət etməsindən 3 il qabaq baş verdi. Yəni onların ölümü. Fələmmə hələkə Əbu Talibin nələt Qureyşun min Rasulillahi sallallahu aleyhi və səlləmə minəl əzə mə ləm təkun təqmağu bihi fi həyati Əbi Talib. Və sonra da deyir ki, və Qureyş Əbu Talibin ölümündən sonra onun həyatında Peyğəmbər sallallahu aleyhi və səlləmə verə bilmədikləri, yəni heç ağıllarına da gətirmədikləri əziyyəti verməyə başladılar. Sonra Şeyx Abdurazzaq şərhinə davam eləyir. Min bə'di əyyəmin sələsətin madat. Beytdə keçən bu cümlənin mənası odur ki, Ləm yəxtəlif əhlül ilmi bissiyəri ənnə Xədicətə radiyallahu anhə və Əbə Talibin mətə fi əmin vəxid. Və şeyx deyir ki, siyar elminin əhli, alimlər ixtilaf eləməyiblər ki, Xədicə ilə Əbu Talib eyni ildə vəfat eləyib. Yəni, bu dəqiqdir. İttifaqdır ki, Əbu Talib ilə Xədicə eyni ildə vəfat eləyib. Lakin ixtələfu fil əsbəq. Lakin
hansının birinci vəfat etməsi barədə ixtilaf ediblər. O fil müddətilləti beynə vəfatəyhimə və onların arasında, ölümlərin arasında nə qədər müddət olub, bu barədə də ixtilaf ediblər. والمشهور أن خديجة توفيت بعد أبي طالب بثلاثة أيام فمشهور olan isə odur ki Xədicə Əbu Talibdən sonra 3 gün sonra vəfat edib. قال ابن كثير قال البيهقي بلغنا أن خديجة توفيت بعد موت أبي طالب بثلاثة أيام ذكره عبد الله بن منده في كتاب المعرفة وشيخنا أبو عبد الله الحافظ. Və sonra da İbn Kəsirin sözünü bizə nəql eləyir ki, o belə deyib. Beyhəqi belə demişdir. Bizə gəlib çatıb ki, Xədicə Əbu Talibin ölümündən 3 gün sonra vəfat edib. Bunu Abdullah ibn Məndə Mərifə kitabında qeyd eləyib. Həmçinin şeyximiz, yəni Beyhəqinin şeyxi Əbu Abdillah el-Hafız. Əbu Abdullah Hafizdəki burada həkimdir. Həkimi nəzərdə tutur. Müstədrakın sahibi. Və sonra keçir 33-cü beytə və deyir: "Və bədə 50 və rub'in əsləmə cinnu nəsibinə və adu fəələmə." Deyir ki, 50 və 4-də 1-dən sonra nəsibinin cinləri İslamı qəbul etdilər və geri döndülər. Bunu bil. Və şeyx şərhdə deyir ki, وَبَعْدَ خَمْسِينَ مِنْ مَوْلِدِهِ عَلَيْهِ الصَّلَاةُ وَالسَّلَامُ وَرُبْعٍ اَيْ رُبْعُ عَامٍ وَهُوَ سَلَاسَةَ اَشْهُرُ 50-dən sonra, 50 və 4-də 1-dən sonra, bunun mənası nədir? Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmin Peyğəmbər olaraq göndərilməsindən, daha doğrusu, burada bir xata oldu, Peyğəmbər sallallahu aleyhi və səlləmin doğulmağından 50 il və 4-də 1 il, yəni 3 ay keçdiyidən sonra. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmin 50 yaşı tamam olub 3 ay keçəndən sonra bu hadisə baş verdi. Əsləmə cinnu nəsibin. Nəsibin cinləri İslamı qəbul etdi. Ey əsləmə cinnu nəsibinə bə'də 50 əmən və 3-ə əşhur. Yəni, nəsibin cinləri 53 il və 3 ay, 50 il və 3 ay sonra İslamı qəbul etdilər. Min umri nəbi sallallahu aleyhi və səlləm. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmin doğulmasından 50 il, 3 ay sonra. Hədə mə zəkərəhu qəyru vəxidi min əhlil ilmi fi kütubi sira və bunu sira kitablarında elm əhli bir neçəsi bunu qeyd eləyiblər. Qal əbnül cəvzi fi sıfəti safva fələmmə ətətli rəsulilləhi sallallahu aleyhi və səlləmə 50 sənətən və 3 əşhurin qadimə aleyhi cinnu nəsibinə fə əsləmu. İbnül Cəvzi sıfətü safva kitabında deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin 50 yaşı və 3 ayı tamam olanda nəsibin cinləri onun yanına gəldilər və İslam qəbul etdilər. وجاء في ألفية السيرة للحافظ العراقي فحافظ إراقين سيرة باردة من بيتلي منظومة سندة بلقالر وبعد أن مضت له 50 وربع عام جاءه يسعون جن نصيبين له وكان يقرأ في صلاته قرآن بنخلة فاستمعوا وأسلموا ورجعوا فأنذروا قومهم ديركي Deyir ki, onun 50 yaşı və 3 ayı, yəni 4-də 1 ili tamam olduqdan sonra onun yanına nəsibin cinləri gəldilər və o zaman namazda Quran oxuyurdu. Nəxlə deyilən bir yerdə fəstəməu və əsləmu, yəni ona qulaq asdılar və İslamı qəbul elədilər. Və öz qövmlərinə qayıdaraq onları qorxutdular, xəbərdarlıq elədilər. Yəni, dəvət elədilər.
Sonra şeyh deyir ki, "Və kənə zəlikə bədə xurucihi aleyhissalatu vəssalam və ilə Taif." Bu hadisə, yəni cinlərin, nasibin cinlərinin gəlib Qurana qulaq asıb İslamı qəbul etmələri Peyğəmbər sallallahu aleyhi və səlləmin Taifə çıxmasından sonra baş vermişdi. Qalə İbn Kəsirin fi təfsiri, İbn Kəsir təfsirində deyir ki, "Və zəkərə Muhammed ibn İshaq ən Yezid ibn Ruman, ən Muhammed ibn Ka'b Al-Quradi qıssətə xurucu Rasulillahi sallallahu aleyhi və səlləmə ilə Taifi və duaihi iyyahum ilə Allah əzzə və cəllə və ibaihim aleyh." Deyir ki, Muhammed ibn İshaq Yezid ibn Ruman'dan rivayet edilir. O da Muhammed ibn Ka'b al-Qurazi'dan rivayet edilir ki, Peygamber sallallahu aleyhi ve sellemin Taif'e çıkması ve Taif ehlini Allah'a, yani İslam dinine davet etmesi ve onların üz döndürmesi barədə, rədd eləməsi barədə qissəni rivayet edilir. Fəzəqərə l-qıssatə bitulihə. Və sonra demək, bu qissəni, uzun bir qissəni qeyd edir. Və avradə dəlikə dua əl-həsən. Və sonra da bu gözəl duanı orada qeyd edir. Allahümmə iləykə əşku da'fə quvvəti və qillətə hiləti. Peyğəmbər sallallahu aleyhi və səlləmin orada etdiyi bu duanı qeyd edir. Allah, ey Allah, sənə qüvvətimin, gücümün zəifliyindən və hiləmin azlığından şikayət edirəm. Və bilirsiniz ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Taifə getmişdi ki, İslamı təbliğ eləsin, onları İslama dəvət eləsin. Lakin Taif əhli onu qəbul eləməyib, onu daşlayaraq oradan qovmuşdular və orada hətta Peyğəmbər sallallahu aleyhi və səlləm yaralanmışdı. Və bu, onun üçün çox böyük hüzün, çox böyük kədərli bir hadisə olmuşdu. Və həmən hadisədən sonra da bu duanı və bu uzun duadı bunu tapıb öyrənməyiniz məsləhətdir. Bu duanı orada eləmişdi ki, Allahım, zəifliyimdən və hiləmin azlığından sənə şikayət edirəm. Qalə fələmən sarafə ənhum bətə binəxlə. فَقَرَى تِلْكَ الْآيَاتِ مِنَ الْقُرْآنِ فَاسْتَمَعَهُ الْجِنُّ مِنْ اَهْلِ نَصِيبٍ Və deyir ki, və oradan qayıtdıqdan, yəni Taifdən çıxdıqdan sonra nəxlədə, nəxlə bəzi alimlər deyirlər ki, vadi adıdır. Amma öz hərfi mənasısa nəxlə bilirsiniz ki, xurma ağacıdır. Yəni bu nəxlə vadisində Peyğəmbər sallallahu aleyhi və səlləm gecəliyir və Qurandan ayələr oxuyur və bəzi rəvayətlərdə gəlir ki, sübh namazında Quran oxuyur və nəsibin əhlindən olan, nəsibinin də indi gələcək ki, haradır, nəsibin əhlindən olan cinlər ona qulaq asırlar. Nəsibin bi fəthin nuni bəldətun beynə Türkiyə və Suriyə. Nəsibin nunun fəthəli olmasına, yəni Nusibin yox, Nəsibin adlanır bu yerin adı. O da Türkiyə ilə Suriya arasında olan bir yerin adıdır. Bir şəhərin və ya kəndin adıdır. Və indi hal-hazırda Türkiyənin ərazisində yerləşir. Və ədu fəələmə və sonra da qayıdırlar bunu bil. Bunun mənası nədir beytdəki bu cümlənin? Ey ədu li əhlihim munzirin. Yəni, o cinlər öz əhlinə, öz yerlərinə qayıdırlar və onları, öz qövmlərini qorxudurlar, xəbərdarlıq edirlər. Və duətən ilə təvhidilləhi subhanəhu və tealə və Allahın tövhidinə dəvətçi olaraq geri dönürlər. Kəmə qalə Allahu və id sarafnə iləykə nəfəran minəl cinni yəstəmiunəl Qur'anə fələmmə xadaruhu qalu ənsitu fələmmə qudiyə vəlləu ilə qavmihim munzirin. Necə ki, Allah Taala Əhqaf surəsində 29-cu ayədə buyurur, o zaman ki, biz sənə cinlərdən bir neçəsini göndərdik və nəfar deyəndə ərəblər 3-dən 10-a can nəzər tutulur. Yəni, 3-dən 10-a can, belə deyək, nəfar deyirlər
Və sonra da Allah Taala buyurur ki, yəstəmiunu Qur'ana, yəni Qur'ana qulaq astılar və onlar gələndə belə dedilər, susun və qulaq asın. Və bitdikdən sonra isə öz qövmlərinə qorxudan xəbərdar olan olaraq qayıtdılar. Bu, Əhqaf surəsində Allah Taalanın bizə bildirdiyidir. Həmən hadisədir. Və hədə fihi ənnən nəbiyyə aleyhissalatu vəssəlamu bu əsəlil insi vəl cinni kəffə. Və burdan da fayda çıxarır şeyx ki, bu onu bildirir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bütün insanlara və bütün cinlərə göndərilmiş Peyğəmbərdir, elçidir. Və bununla bugünkü dərsimiz sona yetir. Vallahu ələm və sallallahu və səlləm alə nəbiyyinə Muhammed.